Azərbaycan-Ermənistan sərhədlərinin demarkasiya və delimitasiyası üçün lazım olan sülh şəraitinin yaranmasında problemlər yaşanır. Hər zaman olduğu kimi, tarixin həqiqətlərini qəbul edə bilməyən Ermənistan rəhbərliyi provokasiyaları ələtaraq bu prosesi gecikdirməyə davam edir. Lakin qarşı tərəf anlamalıdır ki, bölgədə daimi sülhün təmin olunması üçün gec yatis sərhədlər müəyyənləşməlidir. Artıq bir müddətdir ki, iki ölkə arasında sərhədlərin müəyyən edilməsi prosesi ləngiyir. Buna səbəb isə qarşı tərəfin nənənəvi qeyri-konstruktiv yanaşmasıdır. Ermənistan rəhbərliyi Azərbaycan sərhədçilərinin öz tarixi torpaqlarında mövqey tutmasını ölkənin ərazi bütövlüyünə təhdid olaraq qəlemə verir. Bununla da demarkasiya və delimitasiya prosesi üçün arzulanan şəraitin yaranmasının qarşısını alır. Delimitasiya və demarkasiya ə, tamamilə başa çatacağı təqdirdə, yəni faktiki olaraq bu proses həyata keçəcəyi təqdirdə əksər hüquq səkiliklər və tam nəzarət mexanizmləri Azərbaycan silahlı qüvələrinin əlinə keçəcək ki, Ermənistan həm də bundan rahatdır. Azərbaycanın həm insan resursları baxımından üstünlüyü, həm hərbi texnologiya baxımından, eyni zamanda kosmik texnologiya baxımından üstünlüyü bütün ərazilərə maksimal olaraq nəzarət etmək imkanları verir. Politoloqlar düşünür ki, davamlı olaraq yardım çağırışları edən Ermənistan nə QOTEMT-dən, nə də Qərbdən arzu etdiyi dəstəyi görməyəndə hətta vəziyyəti gərginləşdirməklə Azərbaycanı güc tətbiq etməyə sövq edir. Lakin hər bir müstəqil dövlət kimi Azərbaycanın da özünü müdafiə hüququ var. Bu gərginlik yaradılır ki, nümayiş etdirmək ki, dünyəyə ki, konfliktləs həllin əlam tapmayıb ki, eee, bunların istədiyi gündəliklə eee, böy dövlətlər, yəni AB, Fransa həmin o, eee, Minsk qrupun həmsədrləri təzədən müzakirəyə bunların istədiyi məsələ yanlış bir yanaşmadır. Ona görə ki, ərbərlər hərbi provokasiyalara əl attığı halda dəmir yumruğu yenə də təpələrinə dəyməyə görəcəklər. Rasmirov ancaq nə qopardımsam qənimətdir fikrindən əl çəkməli və xalqını aldatmaq yerinə onların rifahı üçün daha səmərəli addımlar atmağa başlamalıdır. Bunlarsa sərhədlərin demarkasiyası və delimitasiyası, nəqliyyat kommunikasiyalarının açılması və süz sazişi üzərində işdir. Fidan Şakirqızı, İbrahim Yusifli, İTV xəbər.